qalmaqaldan qaçıram. Bütün verlişlərdə qalmaqal olur. Hətta olmayanda belə dediyin sözü başqacür verirlər. Onun dərdindən fikirləşirsən ki, aralı gəzəsən. Bu sözləri müğənnix Xatirə İslam Zarlı ilə Günaydın verlişində deyib. Sənətçinin sözlərinə aparıcı Zar Baxşəliyev də dəstək olub. Aparıcı bildirib ki, proqramında qalmaqala icazə vermir. Qonaq evə gəlir. Necə qalmaqal idi? Elə müğənni gəlir ki, hiss edirəm içində deyəcək sözlər var. Bu dəqiqə partlayacaq, başqasına nə ləhəsə deyəcək. İmkan vermirəm desin. İstəmirəm yayılansın. Bu verlişə onsuz baxırlar. Adi bir şəkil paylaşırıq, nə qədər şərh gəlir. Və qalmaqalın üstünə gedək. Oda neft tökək. Günay Baxşəliyeva isə ilk yayımlanan gündən bütün verlişlər arasında ən yüksək reytinq yığır. Övlad olandan sonra ona çox vaxt ayırmaq istədim. Verlişi davam etdirmək istəmirdi. Dedim, o biri mövsümdə başlayarıb amma məsdət görüldü ki getsin sözlərinə əlaqə edib